Salam hər vaxtınız xeyir olsun dəyərli izləyicilərim. Xoş gördük sizləri. Bu günləri Abşeron rayonu Masazır qəsəbəsində gözəl belə bir kima mərtəbənin təqdimatını edəcəm sizlərə. Gördüyünüz kimi 4 otaqdan ibarətdir. 2 sotda inşa olunub. Şəbəkə pəncərələrlə stanovka olunub. Çox hündür bir ərazidə inşa olunub. 6 daş üzərində inşa olunub. Mərkəzi kanalizasiya sistemi var. Suyu, qazı daimidir. Burada gördüyünüz kimi ağaçlar əkilib, güllər. Belə deyək, güllər əkilib. Belə bir həyət hissəsi var, geniş. Evimizin də kupsası var. Burada gördüyünüz kimi evimizin böyür hissəsi. Böyür hissəsində kombi xəttləri çəkilib, qaz xətti çəkilib və elektrik xətti də çəkilib. Tam hazırdır. Burada zirzəmir hissəsi, dəyərli izləyicilərim. Gördüyünüz kimi atma tavan var. Yaxın-yaxın. Qoşa daşla inşa olunub. Fundamenti 40-40 beton tökülüb. Mərtəbə arası monolit betondur. Dəyərli izləyicilərim. Keçəyim bizim içəri hissəsinin təqdimatını edim sizlərə. Belə bir dəhliz hissəsi. Dəhliz hissəsindən bölgülər var otaqlara. Və qonaq otağı. Sağ tərəfdə yerləşir. Belə bir geniş qonaq otağı. Yer döşəmə laminatdır. Kombi xətti çəkilib. Divar kağıtlarına kimi çox səliqəli vurulub. Və mətbəxdədir. Belə bir geniş mətbəxdir. Və sanitar boşalır. Gördüyü kimi sanitar boşalığında bütün aksesuarlar yığılıb. Keçək ikinci mərtəbənin təqdimatını edim sizlərə. Emirində kutlası var. Bir de bir ikinci mərtəbədə dəhliz hissəsi. Sağ tərəfdə yerləşir yataq otağı. Bir de bir yataq otağı. Işıq yanmır. Buradan balkon hissəsidir. Bir balkon hissəsidir. Buradan da həyətini çəkim sizlərə. Sağ tərəfdə yerləşir. Belə bir yataq otağı. 4 otaqdan ibarətdir. Həyətimiz. Bir geniş yataq otağı. Və digər yataq otağı. Belə bir yataq otağı. Pəncərələrin qarşılaşdı. Gün işi rahatlıqla düşür. Otağımızın içərisinə kombi xətti çəkilib. Və bu da yerləşir. Sanitar qoşağı. Birinci mərtəbədə də sanitar qoşağı var. İkinci mərtəbədə. Burada gördüyünüz kimi birinci mərtəbənin sanitar qoşağı kimi buranda aksesuarları yığılıb. Tam hazırdır. Dəyərli izləyicilərim, evimizin qiyməti 110 min manatdır. 180 kvadratdır. Dəyərli izləyicilərim, bura real müştəri olsa endirim olmayacaq.
YouTube ve TikTok kanalımıza abone olmayı unutmayın ki, bize güzel evlerimiz, hayat evlerimiz satışa çıkırsa izleyebilirsiniz. Ve mendillerimiz de olur, değerli izleyiciler. Xırdalan şehrinde güzel mendillerimiz de olur. Ve abone olun ki, ve videolarımızı beğenin ki, böyle güzel mendilimiz, hayat evlerimiz satışa çıkırsa izleyebilirsiniz. Sağ olun, teşekkürler.